أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والعاقبة للمتقين والصلاة والسلام على سيدنا ونبينا وتبيب قلوبنا وشفيع ذنوبنا أبي القاسم محمد صلى الله عليه وآله طيبين الطاهرين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين أما بعد قال الله تبارك وتعالى في كتابه الكريم بسم الله الرحمن الرحيم إنا آتيناك الكوثر فصل لربك وانحر إن شانئك هو الأبتر صدق الله العلي العظيم قال نبينا صلى الله عليه وآله وسلم إن الحسين مصباح الهدى وسفينة النجاة اللهم اجعل محياي محياي محمد وآل محمد ومماتي ممات محمد وآل محمد يا أبا عبد الله يا حسين ابن علي أيها الشهيد يا ابن رسول الله يا حجة الله على خلقه يا سيدنا ومولانا إنا توجهنا واستشفعنا وتوسلنا بك إلى الله وقدمناك بين يدي حاجاتنا يا وجيها عند الله اشفع لنا عند الله الله قرآن كريمدة gönderdiği surelerden biri Kevser suresidir. Kevser suresi alimler, tefsirçiler birçok mana ediblər. Ekser alimler Kevser suresini Hanım Fatime-i Zehra sallallahu aleyha ve onun övladları barəsində nazil olmasın deyirlər. Bugün Hanım Fatime-i Zehra sallallahu aleyhanın əziz balası Peygamberimizin sallallahu aleyhi ve sellemin əziz nəvəsi mübarək bir varlıq İmam Hüseyin Aleyhisselam'ın şehitler serveri, şehitler ağası İmam Hüseyin Aleyhisselam'ın ve İmam Hüseyin Aleyhisselam'la beraber bütün Müslüman şehitlerini ve en ümde 44 günlük müharibədə torpaqlarımızın bütövlüyü uğrunda bu gördüyümüz üç rəngli bayraqları o düşmən tapdağında olan torpaqlarımızı düşmən tapdağından azad edən şəhidlərimizi yad edirik, anırıq, onların nuruna yığışırıq, onların ocağına yığışırıq. Bugün biz ilk dəfə olaraq 30 ildən sonra Aşura mərasimini, Aşura hadisəsini, şəhidi məktəbini müzəffər bir xalq kimi qeyd edirik, qalib bir xalq kimi qeyd edirik. Və bu qələbədə payı olan hər bir Azərbaycanlıya, böyüyündən kisiyə tutmuş, hamıya təşəkkür düşür. Allah xalqımızın birliyin, vəhdətin əbədi daimi eləsin inşallah. Əgər burada şəhid atası, şəhid anası, şəhid həyat yoldaşı, şəhid övladı varsa, buyursun, başımızın üstündə yeri var, gözümüzün üstündə yeri var. Biz onların qarşısında baş əyirik, onlara təşəkkür edirik. Onlara minnətdarlığımızı bildiririk. Bugün biz burada biri-birimizin üzünə üzü ağ, başı dik baxa biliriksə, məhz onların əzizlərinin doğmalarının hesabınadır. O şəhidlərin, o qazilərin, o əskərlərin hesabınadır. Və istərdim ki, söhbətimizi elə bayaqdan ki, biz İmam Hüseyin Aleyhisselamı zikr edirdik. İmam Hüseyin Aleyhisselam Allahın sevib seçdiyi bir bəndəsi, imamı, yer üzərində Allahın hüccəti, zəmanənin imamı olubdur. Və Kərbala hadisəsində şəhid olmamışdan öncə Qur'anı, Allahı zikr etməyi unutmamışdı. Və bizə də tövsiyə etmişdi ki, hər yerdə ki, İmam Hüseyin Aleyhisselam zikr olunur, hər yerdə ki, şəhidlər zikr olunur, orada Allah zikr olunmalıdır. Və hamımız inşallah bir yerdə deyək, Allahu Ekber! Allahu Ekber! Allahu Ekber!
Allahu Ekber. Elhamdülillah. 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 Subhanallah. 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 La ilahe illallah. La ilahe illallah. La ilahe illallah. Lebbeyk ya Hüseyin. İnşallah ki ben bu zikirleri ona göre dedim ki hem bizim içimizde, kalbimizde, ruhumuzda bir uyanış, bir değişiklik olsun. Hem de yadınıza gelir 44 günlük muharebede bizim şehitlerimiz, o kahramanlarımız, o yiğitlerimiz, o fatihlerimiz məhz bu zikirleri diye diye bu üç rəngli bayrağımızı o işğaldan azad ettiği ərazilərde orada sancırdılar, orada ucaldırdılar. Şehitler bizim milli, mənəvi kimliyimizi bize qaytardılar. Çünkü oradaki məscidlerimizin tam əksəriyyəti məhv olub xarab olmuşdu. Bu məscidlerde biz sizlerle dua eləmişik. Aşura günü. Allah'ım, Allah'tan isteğimiz olub ki, işğal olunmuş torpaqlarımız düşmən tapdağından azad olsun. Sizin amin demeleriniz səbəb oldu. Biz nəhayət o torpaqları düşməndən azad edə bildik. O şehitlerin qanı canı bağısına, qazilərin qanı canı bağısına. Və bugün biz həmişə şehitlerin dəfnində də, o şehitler xiyabanında bayrağı ki şehidin atasına verilir, üç rəngli bayraq. Çox şehit ataları, yaxınları, əzizləri həqiqətən qurur hissi ilə deyirdi ki, bayraqları bayraq edən üstündəki qandır, torpaq uğrunda ölən varsa vətəndir. Bizim şehitlerimiz için Allah, Peygamber, Əhl-i Beytə olan sevgi, İmam Hüseynə olan sevgi, vətənə, torbağa, xalqa, millətə, dövlətə olan sevgi. Bu 44 günlük müharibədə onlar bizə göstərdilər ki, onlar bu xalqın mübarizləridir. Mübarizdən nə qədər mübarizlərimiz yarandı. Bugün bir çox evlərdə insanlar övladlarının adı mübariz qoydular. Poladdan ne kadar poladlar yarandı. Bugün bir çox evlerde evladların adını polad koydular. Diğer şehitlerimizin adına küçeler salınır, mektepler, siniflerde cüşeler, idare müesselerinde onlar için cüşeler ayrılır. Öz yaşadıkları evlerde xüsusi bir ziyaretgah var şehitler için. Ve şehitler o varlıklardı ki, bakın biz 14 əsrə yaxındır ki, İmam Hüseyn Aleyhisselam şəhadəti, şəhidi, məktəbi insanlara aşlanır. Bax, onun səbəbi, nəticəsidir ki, bizim şəhidlərimiz də öz torpaqları uğrunda, vətəni uğrunda, milli mənəvi kimliyi uğrunda, bayrağı uğrunda şəhid olmağa uf belə demədi. Ailə var orada, uzun həsrətdən sonra evin bir övladı olub, o övladı şəhid olub. Aileler vardı ki, iki kardeş bir ailede şehit olur. Biri şehit olup, biri gazi olur. Ve odur ki, bu şehitler bizim gurur yerimizdi, bizim fəxarət yerimizdi. İmam Cəfər Sadiq Aleyhisselam buyurdu ki, çok ağlayan 5 nəfər olur. 5 nəfər tarixdə çok ağlayır. Biz bəzən belə məclislərdə şehitler için ağlayırıq. Hələ də bəzi insanlar 14 əsr keçib, başa düşə bilmirlər ki, insan niyə ağlayır? Ağlamaq nədən yaranır? Ağlamaq sevgidəndir, eşqdəndir. İnsan itirdiyi bir əzizi görmədiyi də onun üçün ağlayır. Biz İmam Hüseyn Əleyhissalamı görməmişik. Biz onun qəhrəmanlığını, şəhidliyini eşidə-eşidə onu sevib ona aşıq olmuşuq. Biz Peyğəmbəri görməmişik. Biz İmam Əlini görməmişik. Xanım Fatımə-i Zəhranı görməmişik. Hanım Zeynəbi görməmişik. Onlar həyatda özlərindən sonra elə bir iz qoyublar ki, onların o qoyduğu iz səbəb olub bizim ruhumuzda, içimizdə, qəlbimizdə bir Əhl-i Beyt sevgisi var. Biz bu şəhidləri də görməmişik. 44 günlük müharibədə şəhidləri görməmişik. Mən bu gün bayraqları görürəm, cəmaatı belə izdihamla görürəm. Yadıma düşür ki, biz o şəhidləri necə dəfn edirdik izdihamla. Siz onları görməyə sevmişsiniz. Niyə? Çünki onlar şəhidi mərtəbəsində yüksəliblər. Və şəhidi Allah Qur'an-ı Kerimdə tərif edir ki,
Allah yolunda, âli amallar uğrunda ölen, öldürülen insanı siz ölü zannelemeyin, onu ölü hesap etmeyin, ona ölü demeyin. Şehit ölmür, şehit diridir. Bir halkın, bir milletin yaddaşında, inancında ebedi hak olur. Necə İmam Hüseyin Aleyhisselam, necə Kərbala şehitleri, o cür ne de birinci Qarabağ, ikinci Qarabağ müharibə şehitlerimiz. Çox ağlayanlar buyurur ki, İmam Cəfəri Sadiq Aleyhisselam 5 nəfər olub. Birincisi buyurur ki, Adəm Aleyhisselam çox ağlayan olub. İkincisi Həzrəti Yaqub Aleyhisselam, Yaqub Peyğəmbər. Üçüncüsü Həzrəti Yusuf Aleyhisselam, Yusuf Peyğəmbər. Dördüncüsü xanım Fatimə-i Zəhra Salamullah Əleyha və beşincisi İmam Zeynəlabidin Aleyhisselam. Hazreti Adem Aleyhisselam'ın ağlamağı, göz yaşı tökməyi ondan ölübdür ki, Hazreti Adem Aleyhisselam Allah dərgahından ki yere indirilendə tövbəsinin qəbulu üçün, Allah'ın onun bağışlanması üçün neçə illər göz yaşı tökdü, o göz yaşları artık onun üzünü sirab etmişdi. Hazreti Yaqub Aleyhisselam oğlu Yusuf'un ayrılığı üçün göz yaşı tökdü. Hətta o kadar göz yaşı tökdü ki, gözleri görmə qabiliyyətini itirdi, kör oldu. Dedilər ki, ya Yaqub, bu kadar ağlasan, özün də həlak olub gedərsən, ya ağır xəstələnərsən. Hazreti Yusuf Aleyhisselam atasının ayrılığına, fərağına ağlayırdı. Deyir, zindanda, həbsxanada o kadar ağladı, göz yaşı tökdü. Artıq onunla bir yerdə yatanlar dedilər ki, ya gecə ağla, ya gündüz ağla, ya da çəkil başqa bir otaqda orada ağla. Yusuf Aleyhisselam olub ağlayan. Dördüncüsü bugün ocağına, nuruna yığışdığımız şehidimiz İmam Hüseyin Aleyhisselamın anası, xanımlar xanımı, xanım Fatime Zəhra Salamullah Əleyha, o çox ağlayıb. Xanım Fatime Zəhra Salamullah Əleyha, əzizi, ciyər cüşəsi olan, aləmlərə rəhmət olan atası Peyğəmbər Rəsulü Xuda sallallahu aleyhi ve sellemin ayrılığına dözə bilmədi. Ondan sonra bir müddət yaşadı. Sonra o da Peyğəmbər Rəsulü Xudaya qoşuldu. O da Peyğəmbər Rəsulü Xudaya qovuşdu və xanım Fatimə Zəhra Salamullah Əleyhə ağlayanda qonşular şikayət elədilər İmam Əli Əleyhissalama, xanıma dinən ki, ya gündüz ağlasın, ya gecə ağlasın. Həzrət Əli Əleyhissalam onun üçün, xanım üçün bir Beytül Əhsan tikdi. Xanım Fatimə Zəhra qəmlənəndə, kədərlənəndə, ağlamaq istəyəndə gedərdi o evə, o hüzün evinə, orada ağlayır. Bəzi rəvayətlərdə yazırlar ki, Həmzə Seyyid-i Şuhadanın dəfin olunduğu yer, Ühud şəhidlərinin dəfin olunduğu yerdə onun üçün bir Beytül Əhsan tikir. Xanım Fatimə Zəhra Salamullah Əleyha çox ağlayan olur. Və çox ağlayanlardan biri də İmam Zeynəlabidin Əleyhisselam, İmam Səccar Əleyhisselam olubdu ki, İmam Hüseyin Aleyhisselam'dan sonra, Kərbala hadisəsindən sonra ömrünün sonuna kimi ağladı. Qulamı deyir ki imama ki, sənə qurban olum, ey Peyğəmbər övladı, bu qədər ağlama, qorxuram özümü həlak edəsən. Hazreti İmam Zeynəlabidin Aleyhisselam buyurdu ki, mən qəm qüssəmdən, ağlamağımdan Allah'a şikayət edəcəyim. Mən Allah'ın tərəfindən sizin bilmədiyiniz çox şeyləri bilirəm. Mən hər zaman Fatimə balalarının qətlə yetirdiyi yeri görəndə qəhr məni boğur, ağlamaq tutur. İndi ki biz Kərbala ziyarətinə gedirik, Allah sizə nəsib eləsin o Kərbala ziyarətin. O vaxt o ziyarətgah belə deyildi, bu şəkildə izdihamlı deyildi. Qoymurdular ora ziyarətə getməyə. İmam Zeynəlabidin Aleyhisselam buyurur ki, hər vaxt ki bu torpağı görəndə qəhr məni boğur, göz yaşı məni boğur, göz yaşlarımı saxlaya bilmirəm. Bizim şəhid anaları ilə, valideynləri ilə, çoxları ilə söhbətimiz olanda onlar deyir ki, bizim bir arzumuz var, bizə bir imkan ola, gedək övladımızın şəhid olduğu yer, oradakı onun qanı tökülüb, gedib onu ziyarət edə bilək. Belə bir yüreğe malikdir bu analar. Hazreti İmam Hüseyin Aleyhisselam çoxlarınız bilirsiniz kim olur. Ama istedim ki tarihte bir vərəq, tarixi bir vərəqləyək. Biz beynimizde, təfəkkürümüzde yenilik edək. Bir de qayda ona ki
Peyğəmbərin əziz balası, nəvəsi İmam Hüseyin Aleyhisselam kim olubdur? Həzrəti İmam Hüseyin Aleyhisselam atası Əli İbni Əbu Talib, Həzrəti İmam Əli Aleyhisselam. Həzrəti Əli Aleyhisselamın atası, yəni İmam Hüseyin Aleyhisselam babası Əbu Talib olubdur. Əbu Talib bir ömrünü Həzrəti Rəsulullahın sallallahu əleyhi və alihi və səlləmi qorumaqla keçdi, onun keşiyində durdu. Bir an onu bıraxmadı. Son nəfəsinə kimi Peyğəmbərimizin yanında oldu. Və Peyğəmbər Rəsulullah da Həzrəti Əbu Talibin evində böyümüşdü, Həzrəti Rəsulullah. İmam Hüseyin Əleyhisselamın ata babası Əbu Talib olubdur. Həzrəti Əli Əleyhisselamın anası Fatimə binti Əsəd. Peyğəmbər Rəsulü Xudanı öz qucağında tərbiyə edib, böyüdü. Fatimə binti Əsəd o xanımdır ki, Həzrəti Əli Əleyhisselamı Kəbədə dünyaya gətirib. İmam Hüseyin Əleyhisselamın anası Fatimə binti Muhammed, Fatimənin atası aləmlərə rəhmət olan sonuncu Peyğəmbərimiz Muhammed Əl-Mustafa sallallahu aleyhi və səlləmdir. Peyğəmbərimiz aləmlərə rəhmət idi. Peyğəmbərimiz o şəxs idi ki, həm sağlığında, həm sonradan da bizlər üçün bir örnək, bir ibrətdir. Peyğəmbərimiz o şəxsdir ki, buyurur ki, kana xulquhul Qur'an. Onun əxlağı Qur'an-ı Kerim idi. Həzrət Rəsulullah Allah Qur'an-ı Kerimdə tərif edəndə buyurur ki, innəkə lə'alə xulq nəzim. Ya Peyğəmbər, sən çox böyük əzəmətli bir əxlaq sahibisən. Həzrəti İmam Hüseyin Əleyhisselamın nənəsi, yəni Fatimənin anası, cənnətlə müjdələnən dörd xanımdan biri Xədicə-i Kübra salamlı əleyhə olubdur. Hansı Xədicə-i Kübra salamlı əleyhə? O Xədicə-i Kübra salamlı əleyhə ki, bütün malını, varını, dövlətini İslam yolunda sərf elədi, Peyğəmbər yolunda sərf elədi. Tarixdə belə xanımlar olub. İslam üçün, Qur'an üçün, Peyğəmbər üçün, şəhid üçün bütün malın, varın, dövlətin sərf edib. Biz bunun nümunələrin Azərbaycan xalqının tarixində olan bəzi xanımlarda da görə bilərik. Keçən aşuraların birində bəlkə söhbət eləmişəm. Təzəpir məcidi bizim ən çox müraciət elədiyimiz məciddir. O məcidi tikən Nabat xanım Aşurbəyovadır. O xanım öz şəxsi hesabına o məcidi tikib. Bütün malın, varın, mülkün verdi. Bakının mərkəzində böyük bir ziyarətgah, bir pir, bir məcid tikdi. Bugün yüzlərlə, minlərlə insan ora üstüdür. Peyğəmbər Rəsulullah da Allahın sonuncu elçisi olubdur. Xatəmül Ənbiya, Peyğəmbərlərin sonuncusu. Son din, son kitab, İslam dini, Qur'an-ı Kerim nazil olduğu bir şəxs olubdur. Bəs İmam Hüseyin Əleyhisselamın atası Əli ibn Əbu Talib kimdir? Əli ibn Əbu Talib o şəxsdir ki, tarixdə Əliyə kimi və Əlidən sonra heç kəsə nəsib olmayan Kəbə evində dünyaya gəlmək yalnız və yalnız İmam Əleyhisselama nəsib olubdur. Kəbə evində dünyaya gəlibdir. İmam Hüseyin Əleyhisselam belə bir şəxsin övladı idi. Və İmam Hüseyin Əleyhisselamın anası xanım Fatimə-i Zəhra salamullah əleyhə idi. Xanımlarımız, qızlarımız, gəlinlərimiz, bacısı olanlar, anaları sağ qalanlar, qız övladları olanlar. Baxın, Peyğəmbərimiz öz əziz qızına necə məhəbbət bəsləyirdi. Peyğəmbərə kimi qız övladı olanları öz qız övladlarını diri-diri bastırırdılar. Amma Peyğəmbər Rəsulullah xanım Fatimə Zəhra salamullah əleyhədən qız övladına elə məhəbbət, elə sevgi bəslədi ki, hədislərimizdə vardır ki, üç qız övladını böyüdüb boya başa çatdıran ata, ana, ailə cənnətli idi, beşli idi. Həzrət Fatimə Zəhra salamullah əleyhə evə daxil olanda qızı üçün, o balaca körpə qızı üçün, Fatimə üçün ayağa durardı, əllərindən öpərdi, qoyardı gözünün üstünə. İmam Hüseyin Əleyhisselam o Fatimənin övladı olub. Ha? Sizin fikrinizi ora gətirib çatdırmaq istəyirəm ki, baxın İmam Hüseyin Əleyhisselam kim olub.
İmam Hüseyin Aleyhisselam sıradan bir insan olmayıb. Hər hansı bir tarixçi, elmi tədqiqatçı, kəşfiyyatçı, filosof, nə bilim, yazar, şair, publist olmayıb. Bir nəslin nümayəndəsi olubdur ki, o nəslə yerin göyün mələkləri ehtiram ediblər, məhəbbət göstəriblər, sevgi göstəriblər. İlla da ki, Peyğəmbər Hüseyn anası üçün ayağa durardı, əllərindən öpərdi, gözlərinin üstünə qoyardı. Və o xanımın şəninə Qur'an-ı Kerimdə İnna ateyna kalı kavtar, biz sənə kövsəri əta etdik. O kövsər ki, xanım Fatimə-i Zahra'ya aid idi və onun övladlarına, 11 imama aid idi. Vəhy evində dünyaya gəlmişdi, Qur'an nazil olan evdə dünyaya gəlmişdi. Peyğəmbər Rəsul Xuda səfərə gələndə son görüşdüyü adam xanım Fatimə-i Zəhra salamın aleyhə idi. Səfərdən qaydanda ilk görüşdüyü adam qızı Fatimə-i Zəhra salamın aleyhə idi. İndi baxın, bu düşmən tərəf nəyə əl atıb? Kimi öldürür, kimi qətlə yetirir? Bir dəfə şəhidlərin tədbirlərin birində bir söhbət etdik. Bir ananın iki övladı şəhid olmuşdu. Həqiqətən orada danışmaq, söhbət eləmək, çıxış etmək çox çətin idi. Və yadıma Peyğəmbərin dövründə olan bir hadisə düşdü. Allah Rəsulü bir gün əyləşmişdi. İki bədəvi ərəb gəlir Peyğəmbərin yanına. Və bir dəvənin üstündə mübahisə edirlər. Hər ikisi deyir ki, bu dəvə mənimdir. Həzrət Rəsulullah buyurur ki, bu dəvənin bir nəmin, nişanın, işarəsini bilirsiniz. İkisi də baxır bir-birinin üzünə. Dəvənin əsl sahibi deyir ki, ey Allahın Rəsulü, bu dəvəni kəs. Bunun ürəyində iki dənə xal var. Həzrət buyurur ki, birdən xal olmasa, deyir xal olmasa bu dəvənin mislində bir dəvə alıb verəcəm ona. Dəvəni kəsirlər, görürlər həqiqətən də dəvənin ürəyində iki dənə xal var. Həzrət Rəsulullah soruşur ki, hardan bildin bu dəvənin ürəyində iki dənə xal var? Deyir, bu dəvənin iki balasını bunun gözünün qarşısında kəsiblər. İndi ana üçün çətindir. Gözünün ağın qarası olan bir övladını itirmək, iki övladını itirmək. Kərbala hadisəsində bir şahidlərimiz var. Dünən də mən söhbətimdə dedim, bir də şəhidlərimiz var. Şahidlər də iki yerə bölünür. Bir düşmən tərəf şahid olur. Görüb ki, Peyğəmbər balası susuzdur, su verməyiblər. Su gətirənin qolun kəsiblər, əlin kəsiblər, başın kəsiblər, nizələr atıblar. Fərat çayı axır, təsəvvür elə, yanımızdan su axır, buradakılara su verilmir. Böyüyə su verilmir, başa düşülür, sən bunu düşmən bilirsən, amma körpə balaya, körpə uşağa su verilməmək heç bir dində, heç bir xalqın mədəniyyətində, təfəkküründə, düşüncəsində yoxdur ki, körpə uşağa su verməyəsən, susuza su verməyəsən. Şahidlərdən bir dəstəsi buydu ki, Peyğəmbər balalarının başını kəsirdilər, əlin kəsirdilər, qolun kəsirdilər, buna baxırdılar, buna şahid edirdilər. Digər tərəfdə olan şahidlər isə xanım Zeynəb salamullah əleyhə və əsirlər idi. Həzrət İmam Hüseyn əleyhissalamın ailəsi, əhl-i beyti idi ki, nəyə şahid edirlər? Necə Əli Əkbərin başını kəsirlər? Necə Əbəlfəzəvanın başını kəsirlər, qolun kəsirlər? Necə İmam Hüseyn əleyhissalamın başını kəsirlər? Baş kəsmək adətini müharibədə qoyan Yezid və Yezid kimlər olubdur. İnsan bir-biri ilə davaşar, savaşar, düşmənçilik də edər. Həzrət İmam Hüseyn əleyhissalamın Kərbalada o düşmən tərəfə dediyi bir söz var. Deyir, hansı dində sizə o dində olun. Hansı təriqətdə sizə o təriqətdə olun. Hansı məzhəbdə sizə onda olun. Hansı inancdasınız da o inancda olun. Yox, əgər heç bir inancınız, məzhəbiniz, tərqəviz, dininiz yoxdursa, heç olmasa azada mərd olun, azad kişi olun, kişi kimi vuruşun.
Kərbəla şəhidlərinin tarixinə baxanda, Əli Əkbərə baxanda, Əbəlfəz ağaya baxanda, Qasimə baxanda, Hürrə baxanda, Həbibini məzarə baxanda, o 70 şəhidin hamısının tarixinə baxanda heç biri ilə üzbəyüz vuruşmayıblar. Hamısını arxadan vurublar. Təkbətək vuruşa bilməyiblər. Və Kərbəla şahidlərindən, həm də şəhidlərindən biri də İmam Hüseyn əleyhissalamdır. İmam Hüseyn əleyhissalam nəyin şahidi oldu? İmam Hüseyn əleyhissalam gördü ki, 18 yaşında olan balası, 19 yaşında olan balası gözünün qabağında şəhid olur. Susuz. Onlar Kərbəla şəhidləri bilirsin nə deyirdilər? Deyirdi ki, ölüm bizim üçün baldan şirindir. Çünki onlar artıq şəhidi məktəbini ki görmüşlər, pərdələr asılmışdı gözlərinin önündə. Artıq peyğəmbəri görürdülər. Artıq öz məqamlarını görürdülər. Şəhidləri qusl edən, kəfən edən bizim əməkdaşlarımız o döyüş bölgəsində deyir, hansı şəhidi qusl edirdik, kəfən edirdik, sanki üzündə təbəssüm vardı, gülüş vardı. Bir nur var idi üzündə. Biz bunu Kərbəla hadisəsində oxuyub danışanda bəziləri elə bilir ki, özümüzdə nəyisə uydururuq, danışırıq. Amma bugün 44 günü müharibədə biz bunu şəhidlərin həyatında gördük ki, bəli, o şəhidlər də ölümün gözünə elə baxdılar. Ölüm onlar üçün baldan şirin oldu. Onlar öz adlarını bu xalqın, bu millətin tarixinə əbədi olaraq öz qanları ilə, canları ilə, qızıl hərflərlə yazdılar. Yad edək şəhidlərimizi salavat edirik inşallah. Və İmam Hüseyn əleyhissalam Əli Əkbərin şəhid olduğunu görür. İmam Hüseyn əleyhissalam Babil Həvaic, Əbəlfəz ağanın şəhid olduğunu görür. Görür ki, arxası dayağı olan, son köməyi olan qardaşı Əbəlfəz ağanı necə şəhid edirlər. Dünən də məclisdə dedim, bugün də deyirəm. Bugün biz müsəlman olaraq, İmam Hüseyn əleyhissalam məktəbin davamçısı olaraq, biz gərək ailədə nümunəvi ailələr olar. Qadınla kişinin münasibətində, qardaşla qardaş münasibətdə, bacı ilə qardaş münasibətdə, qohumlar, qonşular elə münasibətdə olmalıdırlar ki, bu münasibəti, bu əxlaqı, bu məktəbi bizim üçün İmam Hüseyn əleyhissalam Kərbəlada qoydu. Qardaşın vəfasına baxın. Öz qardaşı yolunda, dini yolunda, peyğəmbəri yolunda, inancı yolunda, əqidəsi uğrunda, Qur'anı uğrunda bir qolundan keçir, uf demir. İki qolundan keçir, uf demir. Gözünü çıxardırlar, uf demir. Belinə, kürəyinə nizələr vururlar, oxlar atırlar, uf demir. İstəmir o su məşkini buraxılsın, çünki qabağda uşaqlar ətişan-ətişan deyirlər, susuz deyirlər, su istəyirlər. Rüqəyyə, Səkinə, Əli Əsqər və sonda namərd səsinə Əbəlfəz ağanda şəhid edirlər. İmam Hüseyn əleyhissalam onun da şahidi olur. Qardaşı oğlu İmam Həsənin əmanəti olan Qasim 14-15 yaşı olardı olmazdı. Qardaşının əmanətinin şəhid olduğuna şahid olur İmam Hüseyn əleyhissalam. Hürrün şəhadətinə şahid olur. Həbibin Məzahirin şəhadətinə şahid olur. Və sonda 6 aylıq balası Əli Əsqərin şəhadətinə şahid olur. İndi İmam Hüseyn əleyhissalamın qəlbində, ürəyində baxın neçə dənə xal var, neçə dənə ürək var. Ay bir övladını itirən atalar, analar. Ay iki övladını itirən atalar, analar. İmam Hüseyn əleyhissalam Kərbəlada görün neçə əzizini doğmasını itirdi. Görün ürəyində neçə dənə xal qaldı. Hüseyn əleyhissalam bunlara şahidlik elədi. İmam Hüseyn əleyhissalam düşmənə tərəf gələndə moizə edirdi, belə söhbət edirdi düşmən üçün. İbn Ziyad Ömər Səd gördü ki, İmam Hüseyn əleyhissalam özünün kimliyini təqdim edir və qarşı tərəf necə ki Hür qayıtdı İmam Hüseynə tərəf, əgər Hür kimi böyük bir sərkə başa düşüb qayıdıbsa, buradakılar da qayıdacaq. Çünki Yezid, Ömər Səd, İbn Ziyad, Şimir, bunlar hamısı demişdi ki, bunlar İslamın düşmənləridir. Peyğəmbər balalarına İslamın düşməni adı vermişdi.
Gördü ki, İmam Hüseyin Aleyhisselam danışsa, söhbət eləsə, öz kimliyini ortaya çıxartsa, dedi ki, hərəviz yerdən iki dənə daş götürün, qılınclarınızı, nizələrinizi vurun bir-birinə, Peyğəmbər balasının səsi eşidilməsin, İmam Hüseyin Aleyhisselamın səsi eşidilməsin. İmam Hüseyin Aleyhisselam buyurdu ki, mənim əhli beytim, Əli Əsqərim sizə neydi? Ona su vermirsiniz. Bizə qarşı bu cür əzab törədirsiniz. Zülm edirsiniz. Niyə? Sizin malınıza təcavüz olunur. Evinizə, varınıza, dövlətinizə nə etmişik biz sizdən? Və İmam Hüseyin Aleyhisselam orada belə bir sözlə müraciət edir. Deyir, baxın görün mən kiməm. Siz məni öldürüb, əhl-əyalımı əsir götürüb, hörmətini sındırmağa istəyirsiniz. Bu doğrudur mu? Mən sizin Peyğəmbərin qızının oğlu deyiləmmi? Yəni Fatimə-i Zəhranın oğlu deyiləmmi? Mən Peyğəmbərə ilk iman gətirən İmam Əli Aleyhisselamın oğlu deyiləmmi? Mən Peyğəmbərin əmisi, ilk şəhid Seyyid-i Şühada Həmzənin qardaşı oğlu deyiləmmi? Həmzə mənim əmim deyilmi? Cənnətdə iki qanadı ilə uçan Cəfər-i Təyyar mənim əmim deyilmi? Peyğəmbər Rəsul Xuda buyurmadı ki, Həsən və Hüseyn cənnət cavanlarının ağasıdır. Bu hədisi eşitmədinizmi? Həl min nasirin yansuruni. Mənə bir kömək edən olmayacaq. Bunu deyəndə artıq İbn-i Ziyad, Ömər Səd o qoşununa tapşırır ki, nizələri bir-birinizə vurun. Qalxanları, qılıncları, daşları bir-birinizə vurun ki, İmam Hüseyn Aleyhisselamın səsi eşidilməsin. Və qoşun şəhidləri, əhl-i beyti qətlə yetirdikdən sonra, onlar şəhadə şərbəti içəndən sonra öldürməklə onlardan əl çəkmirdi. Əllərin kəsirdilər dedi. Barmaqların kəsirdilər, boğazların kəsirdilər, başların kəsirdilər, gözlərin çıxardırdılar. Və İmam Hüseyin Aleyhisselam artıq şəhadət şərbətini içəndə sonuncu nəfəsində şimir gəlir, yanır onun başının üstündə, başını boğazından kəsmək istəyir. Tarixdə oxumusunuz. Peyğəmbər Rəsul Xuda Hasan, İmam Həsən, İmam Hüseyin Aleyhisselamı görəndə İmam Həsən Aleyhisselamı dodağından öpərdi, İmam Hüseyin Aleyhisselamı boğazından. Və o işarə edir ki, bir gün İmam Həsəni dodağından zəhərləyəcəklər, qətlə yetirəcəklər, şəhadət şərbətini içəcək və İmam Hüseyin Aleyhisselamın boğazından. Şimir nə qədər qılıncla istəyir İmam Hüseyin Aleyhisselamın boğazını kəssin, kəsə bilmir, nə eləyir? Üzü üstə çevirir o yaralı cəsədi, İmam Hüseyin Aleyhisselam mübarək bədənini, arxadan boğazını kəsir. Allah lənət eləsin. Bundan doydu mu? Yox, qolun kəsir. Qolun kəsəndən sonra görüb barmağında üzü var, çıxartmaq istəyir, çıxarda bilmir, barmağın kəsir. Bundan sonra yenə doymur, çıxardır əynindəki paltarı, üryan qoyur bədənini və atlara tapşırır ki, bu nəşlərin üstündə getsinlər, gəlsinlər. Bax, bu idi bu hadisə, bu Kərbəla vaqiəsinin bu məqama gəlib çatması. Bugün hamınız bura gəlmişsiniz bir niyyətlə, bir arzu ilə, bir istəklə. Bugün dua edəcəyimiz gündür, dualar qəbul olunan gündür. İnşallah məndən də, sizlərdən də iltiması dua istəyiblər. Elə məclisimizin bu yerində bu adını seçdiyim Əli Əkbər, Əli Əsqər, Əbəlfəzəqa, Hür, xanım Fatimə-i Zəhra, xanım Zeynəb Salamullah Əliha, İmam Hüseyin Aleyhisselam, Qasim, bu şəhidləri siz də təvəssül edin. Bizim şəhidlərimizi təvəssül edin. İnşallah biri digərimiz üçün dua edək. Hacətini buradan almamış, buradan çəkilmə. Bizim şəhidlərimizin sərvərlərindən biri Polad Həkimovun anım günündə biz Fəxri Xiyabana getmişdik. Mənlə bir ruhani getmişdi. 17-16 ildə övladı yox idi. Həmişə bizdə burada Rozaxan idi. Onun ziyarətgahından çıxanda belə bir niyyət elədi ki, Allah buna övlad nəsib eləsə, şəhidin məqamına baxın, dərk edin, şəhidi bax, burada hamı diqqətli olsun. Burada niyyət elə İmam Hüseyin Aleyhisselamı, gələn aşuraya kimi,
gəlib deyəsən mənə ki, hacı, hacətim qəbul oldu. Polad Həşimovun, generalımızın ziyarətindən çıxanda hələ bir il olmamışdı. Orada niyyət elədi ki, Allah buna övlad nəsib eləsə, adını Polad qoyar. 16 il həkimlərdə, xəstəxanalarda qapı duyan, övlad həsrəti ilə qapı duyan o şəxs bir il keçməmişdi o niyyətdən sonra. Allah onlara iki övlad nəsib edir. Birinin adı Mirpoladdır. İndi bir yaşı olacaq. Qızı, bir dənə də qız övladı verib, adı Saradır. Bax, şəhidin məqamı budur. Bax, şəhid ölmür, şəhid diridir. Biz bugün o şəhid, diri olan şəhidləri vəsilə qərar veririk özümüzlə Allah arasında. Allahım, bu şəhidin sənin yanında məqamı vardı, dərəcəsi vardı. Ona xatir bizim hacətlərimizi qəbul edir. Biz bunun üçün gəlmişik bu qapıya. Zatən insan hər yerdə istəsə Allaha dua edər. Dua üçün qapılar açıqdır. Amma sən bir vasitə, bir vəsilə ki, Allah sevən bir vəsilə olur. Onu vəsilə edəndə Allah gör sənin hacətini necə qəbul edir. Peyğəmbər cəmalına sələvat edilir inşallah. İnşallah əllərimizi açaq Allah dərgahına. Mən dua edərəm, siz də amin edərsiniz. Amma sonda bir dənə mənim üçün də dua edəsiniz. Valideynlərim üçün, özüm üçün. Mənim də müşkülüm var, sıxıntım var, hacətim var. Əvvəl duamız bu olsun ki, Allahım burada etdiyimiz ibadət, itaat, duaları bizdən qəbul eylə. İlahi Pərvərdigara, günahkar bəndəyik. Böyülük, kiçilik, bilərəkdən, bilməyərəkdən etdiyimiz günahlar var. Burada tövbələr qəbul olunan qapıdır. Günahlar bağışlanan qapıdır. Səni an veririk bu günün haqqına, bu şəhidlərin haqqına, günahlarımızın üstündən qələm yəfsək. Tövbələrimizi qəbul eylə. Bu əzadarlığı, son əzadarlığımız qərar vermə. Gün o gün olsun necə dua eləmişdik ki, işğal olunmuş torpaqlarımızdakı məscidlər azad olsun, orada azan səsi gəlsin, biz orada namaz qılaq, Quran oxuyaq, Allah onu bizə nəsib elədi. Gün o gün olsun belə aşura mərasimini oradakı məscidlərdə keçməyi Allah bizə nəsib eləsin. İlahi Pərvərdigara, dünyadan gedənlərimiz olur. Bu ağır günlərdə, pandemiya dövründə, o biri məhrəmliklərdə, aşuralarda bizlə bir yerdə burada amin deyərdilər, yaxınlarımızdan, əzizlərimizdən dünyalarını dəyişib, onları qəriq rəhmət, vasili cənnət qərar ver. İlahi Pərvərdigara, amin deyirlər burada anabazlarımız, qardaşlarımız, amin deyən dillərimizi lal eyləmə. İlahi Pərvərdigara, səni an veririk, izzəti və cəlalı və böyülü və xatir. Şəhidlərimizi qəriq rəhmət, vasili cənnət qərar verginən. Şəhidlərimizi Kərbəla şəhidləri ilə məşhur eyləginən. Şəhid valideynlərinə, yaxınlarına, əzizlərinə səbri cəmil nəsib eyləginən. Allahım, xəstələr üçün iltiması dua istəyiblər. Ağır xəstələrimiz var. Yataqda olan xəstələrimiz var. Şifa istəyiblər onlar üçün. Qazilərimiz var, xəstə qazilərimiz var. Qazilərlə bərabər bütün xəstələrimizə şifa-i təcil inayət eyləginən. İlahi Pərvərdigara, səni and verir izzəti və cəlalı və böyülü və xatir. Aqsaqqallar gəliblər bura. Allahım, bu aqsaqqalların ömürlərinə ömür cala ginən. Hələsi bir evin, bir elin, bir obanın aqsaqqalıdır. Onların callarını salamat eylə ginən. Kərbalada bir aqsaqqalımız var idi, Həbib ibn Məzahir. Onları Kərbala aqsaqqalı Həbib ibn Məzahirə bağışlar. Anabazlarımız amin deyirlər. Gəliblər İmam Hüseyin əleyhissalam əzadarlığına, xanım Zeynəb məktəbinə, xanım Fatimə Zəhra məktəbinə, xanımlarımızı xanım Zəhraya, xanım Zeynəbə bağışla ginən. Xanımlarımızı qəlbində nə hacət var, nə istək var, nə murad var, xanım Zeynəb əliylə, xanım Zəhra əliylə, xanım Səkinə əliylə, xanım Rüqəyyə əliylə bərabərdə bir xeyr elə. İlahi Pərvərdigara, bu cavanlarımız, bunlar bizim gələcəyimizdir. Bax, bu cavanlar, bunlar bizim, bunların dostları, qardaşları, yaxınları, əzizləri, bizim işğal olmuş torpaqlarımızı düşmən tapdağından azad elədi. Bu cavanlarımızın canını salamat eylə ginən. Əhl-i beyt sevər cavanlarımızın sayını artıq eylə ginən. Onların da qəlbində nə hacət arzu varsa bərabərdə bir xeyr eylə ginən. Allahım, səni and verirəm izzəti və cəlalı və böyülü və xatir. Evlənmək imkanı olmayan imkan nəsib eylə ginən. Ev eşi olmayan ev eşi sahibi eylə ginən. Evlənib övladı olmayanlara övlad nəsib eylə ginən. Övladlarımızı, tifillərimizi Tifili Əli Əsqərə bağışlar. Bu cavanlarımızı Cavanani Əli Əkbərə bağışlar.
İlahi pərverdigara, işsiz olanlarımız var, iş axtarırlar. Tezlikten onlara iş nəsib elə günə. Borç sıxıntısında olanlar var, mənə deyiblər iltiması dua ilə. Onlara da borç sıxıntısından nicat ver günə. Bütün amin deyənlərimizə, istəyənlərimizə bol bol helal ruzi nəsib elə günə. İlahi pərverdigara, əskərlərimiz, sərhəd bölgəsində olan əskərlərimiz, hərbiçilərimiz, onları səhi salamat evlərinə qaytar günə. Övladı olmayanlar için dua elədim, yenə istəyirlər. Allah'ın bu şəhidlərə xatir tezliklə o ailələrdə övlad səsi gəlsin. İlahi pərverdigara, dünyada bizə Məşəd, Kərbala, Həc, 14 məsum, Ərbəyin ziyarəti nəsib eylə günə. Qiyamətin günündə 14 məsumun ziyarətin cənnəti beşli bizə nəsib eylə günə. İlahi pərverdigara, səndən istəyimiz, arzımız budur ki, bizi cəhənnəmdən, cəhənnəmin odundan, şeytanın vəsvəsəsindən bizə nicat ver günə. İlahi pərverdigara, bu xalqın, bu millətin, bu ölkənin, bu dövlətin, birliyin, vəhdətin əbədi elə günə. Ölkəmizin, xalqımızın, millətimizin, dövlətimizin, məmləkətimizin, dinimizin, əhl-i beytimizin hər yanda düşməni varsa, məhv-i nabud elə günə. Din dövlət rəhbərlərimizi əqlə gəlməyən bəlalardan hifz elə günə. Bu üç rəngli bayrağımızı daim uca elə günə. İlahi pərverdigara, bir daha deyirəm, bu üç rəngli bayrağlar uğrunda şəhid olan şəhidlərimizi rəhmət elə günə. İlahi pərverdigara, Allah Quranda buyurur ki, Rəbbənə ətinə fil dünyə həsənətən və fil ahirəti həsənə və qinə azabənlar, bizə dünya və ahirət xoşbəxti saadəti nəsib elə günə. Hər kəs nə mətləblə gəlib, nə niyyətlə gəlib Allah qapısına, İmam Hüseyn əleyhissalam qapısına, İlahi pərverdigara, niyyətin bərabərdə bir xeyr elə günə. Neçə günlərdir ümumən bu məsciddə nə o əziyyət çəkirlər, maddi, mənəvi, fiziki ehsanatlar verirlər, yardım edirlər, kömək edirlər. Verilən ehsanları öz dərgahında qəbul elə günə. Ehsana sahiblərin canlarını salamat elə günə. İlahi pərverdigara, səndən istəyimiz, arzumuz budur ki, haqqı, ədaləti, nuru yer üzərində bərqərar elə günə. Zalimi, zülümkarı, fitnə, fəsad, fisq-i füsur törədəni məhfi nabud elə günə. Ağamız, sərvərimiz, İmam Zaman ağanın zuhrun təcil elə günə.